camaatını təhqir edən Qabil, bu da sənin cavabın. Bayram Hacıyev, bayaqçı bayram idi, efirə zəng eləyən, ha. Bütün Avropadakıların var yoxunu, ana bacısını söyən, yüz minlərlə insanı. Baxın budur, bu adamdır, baxın. Səs niyə getdi səs? Səs söyüş söyür, vermirəm efirə səsini. Budur, bax, budur. Bu adamdır. Bizə söyür, Avropadakılara söyür, ana bacı söyün söyür. İndi həmən evi də göstərəcəm. Həmən evdə bunun profil rəsmini də göstərəcəm, baxın. Görürsün, söyür Avropadakılar, arzın içində 2 dəqiqəli çıxışdır. Özü az eləyib ki, çox adam baxsın. İndi buna baxın, dəyərlə vətənlərim, baxın bircə dəqiqə. Bircə dəqiqə, indi baxın bircə dəqiqə, bircə xanım, bilmiyorum xanımdır bu, kimdir, bircə dəqiqə. Baxın dəyərlən vətənlərim, indi mən onun profil rəsmini sizə göstərməyə çalışacağım. Baxın, həmən divardır, baxın, həmən divardır, ha, həmən divardır, baxın, həmən divardır mı? O divarda çıxış eləyir, dalındakı divar odur mu, baxın görün. Baxın, həmən divardır, həmən adamdır, bayramdır, gördünüz mü? Həmən divardır. İstəyirsiniz divarı görün, mesaj burada olsa bir də göstərim divarı. Budur. Həmən divardır, baxın. Prozdur, axşam üstü... Sosyal şəbəkədə, Avropada oturuq. Cəndər cəndər danışan Qabil Məmmədov. İndi, bax bütün Avropanızı, bax həmən divardır. Görürsünüz mənsən vətənlərim. Həmən divardır, görürsünüz mü? Görün. Avropa yüz minlərlə adamı söydü bu adam. Bağa görə. Gördünüz mü əzizim vətənlərim? Elə bil WhatsApp-a zəng gəlir, bilmirəm diyorum. Başka bir aramada deyirlər var. Neyse indi baxarıq. Yenə çox mu danışıq? Deməli, dəyərli vətənlərim, dəyərli azərbaycanlılar. Üstəki attakı.